Hər günə bağlı haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da iyunun 8-inə gözlənilən hava şəraiti açıqlanıb. İyunun 8-də Bakı və Absheron yarımadasında hava şəraitinin yağmurlu olacağı gözlənilir. Ara bir güncəllənən şimalqərb küləyi gündüz mülayimləşəcək. Havanın temperaturu gecə 16-20 dərəcə isti, gündüz 23-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civa sütunundan 765 mm civa sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayır-ayır yerlərdə leysan xarakterli, intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Axşama doğru yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə ara bir duman olacaq. Şəkil küləyi bəzi rayonlarda ara bir güclənəcək. Havanın temperaturu Rutu isə keçə 15-19 dərəcə istidir, gündüz 25-30 dərəcə istidir. Dağlarda da gecə 6-11 dərəcə istidir, gündüz 13-18 dərəcə istidir. Bəzi yerlərdə isə 22 dərəcə istiləcək. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.